stabilit să se începe carantina ca de bine înțeles în moment sau așa greu de gaudă. Bu vezet ne stifadeliye size apenicisi başarıza olan Avrupa seyahatinden danışmak istedim. Tabii ki virüsle alakadar olarak seyahatimler olubdu. Bu yüzden seyahatimin baxını bir bazı değişmeye məcbur oldum. Ancaq belə deyək, yenə də nə edəcəkdim, haraları görəcəkdim. Bu haqda sizə məlumat vermək istəyirdim. Bu videoda nədən danışacağım, hansı şəhərlərə getdim, yolda nə qədər xərcim çıxacaqdı, qaldığım yerlərdə nə qədər pul xərcləmişdim, hamısı haqqında ətraflı məlumat verəcəm. Yay aylarında qərar aldım ki, özümə kiçik bir Avropa səyahəti qurum və bildiyiniz kimi Avropa səyahəti etməkdən ötürü Şengen vizası lazımdır. 2-3 ölkənin çıxma şərtləri bütün Avropa ölkələrinin Şengen vizası vasitəsilə giriş edə bilərsiniz. Daha sonra Şengen vizasına olan müraciətimi ən axıra saxladım. İlk öncə biletlərimi almaq, haralarda qalacağım, axtarmağa başladım. Həmişə səyahət etməmişdən qabaq çalışıram, üzdən soğudu bir göz atım, hansı yerlərdə qalmaq ucuzdur, qalmaq yerləri bahadır və yaxud da yol nəqliyyatı, nə qədər xərcim çıxacaq, bunları kiçicə olsa analiz edəyim. Qərarı aldım ki, birinci təyyarə biletlərini alım. Bütün ölkələrə səyahətim təyyarə ilə olacaq, çünki təyyarəyə minməyi çox xoş görürəm. Səyahətim zamanı qalacağım yerləri seçmək üçün 2 applicationlə istifadə edirəm. Birincisi Airbnb, ikincisi Booking-dir. Booking-də əsasən otellər olur, Airbnb-də isə hostel, apartmentlər və yaxud da ki, qalacaq sizə, tam sizə aid olan evlər olur. Mənim üstünlük verdiyim evin tamamilə mənə aid olmasıdır. Bunu da application-də axtarış zamanı Tinder-də özüm üçün qeyd edirəm. Yəni, mənim üçün istirahat olur ki, qaldığın yer tamamilə sənə aiddir. Bəli, hostellərdə də qala bilərsiniz, bu daha ucuz başa gələr sizə. Apartmentlərdə də və yaxud da evi kimləsə şərik bölə bilərsiniz. Ancaq mən tək qaldığım məkanın bütövlükdə mənə məxsus olmağını istəyirəm. Deməli belə, ilk öncə təyyarə biletlərini aldım, daha sonra qalmağa yerlərimi bron elədim, aldım, həm də ödənişini etdim, aldım, daha sonra vizəyə müraciət elədim. Nə qədər xərcim çıxdı, bunları hesablamamışam. İndi videonun bu hissəsində və yaxud da burada olan hissədə rəqəmlərlə çıxacaq, görsənəcək və oradan öz analizlərinizi apara bilərsiniz. Deməli, yarın da qərar aldım ki, təyyarə biletlərin ən ucuz olan vaxtı Black Friday-də olar yəqin ki. Səyahətimi 2-3 hava yolları üzərində qurmuşdum. Bu birincisi Buta Airways idi, Ryanair və Vizeyir. Bunlar arasında qalmışdım. Təbii ki, Bakıdan çıxmaq üçün ən ucuzu Buta Airways idi. Ancaq belə deyək, səmimi olmaq gərəkirsə, Vizeyirin Bakı-Budapeşt uçuşundan xəbərim yox idi. Geç xəbər tutdum, ancaq müqayisədə gördüm ki, Buta Airways ilə Kiyevə getmək Budapeşt-ə çatmaqdan daha rahatdır və daha ucuzdur. Deməli, Black Friday-də öz biletlərimi aldım. Gözlədim ki, Buta Airways Black Friday-də nəsə indirim kampaniyası ilə, amma çox təəssüf olsun ki, heç bir kampaniya olmadı və hal-hazırda olan biletin nə qədər idisə, o qiymətə dağılın. Bütün səyahət paketini danışacağım qiymətlər 2 nəfər üçün nəzərdə tutulub. Yəqin ki, onu da burada ya da burada 2 yerə bölüb, bir adama nə qədər xərcim çıxıb, onu sizə deyəcəm. Qalacağım yerlər, təyyarə biletləri hamısı 2 nəfər üçün olan qiymətini deyəcəm sizə. İlk əvvəl başlayaq təyyarə biletlərinə. Deməli, ilk öncə özümə Bakıdan çıxmaq üçün ən sərf edən yol, Avropaya ən yaxın olan ölkə Kiyevi seçdim. Bakı-Kiyev biletini Buta Airways-dən 2 bilet aldım. Sərfəli olması üçün bir sərnişin üçün 10 kg-lıq, bir sərnişin üçün standart paket olan bilet aldım. Bu video hazırlayan zaman Buta Airways bu yaxınlarda özü zilməyən ölkələrə malik bel çantasının aparılmasına buzlu şəkildə icazə verir. Deməli, gedəcəyim ölkələrin şəhərlərini seçdim. Bakıdan Kiyevə, Kiyevdən Varşavaya, Varşavadan Barcelonaya, Barcelonadan Milana, Milandan Gürcüstan Tbilisiyə, oradan isə Bakıya avtobus vasitəsilə qayıtmağı planlaşdırdım. İlk əvvəl Bakı-Kiyev biletini aldım. Bakı-Kiyev biletini 2 nəfərlik biletə, 1 nəfərə standart paket, 1 nəfərə isə 10 kg yük olan paket aldım. Deməli, standart paketin qiyməti 92 manat, 10 kg yük olan paketin qiyməti isə 120 azərinə mənə başa gəldi. Bakı-Kiyevdən sonraki bütün biletləri Ryanair hava yollarından aldım. Buradan da sizə məsələyə görürəm ki, məncə Avropanın ən belə yaxşı low-costeri Ryanair-dir. Çünki bu viruslə alaqədar biletlərin qaytarılması və dəyişdirilməsində Vizeyirdən az problem yaşadı onlar. Yəni, Vizeyirin müştərisi olanlar çox şikayət edirlər, bunların geri qaytarılması, uçuşun dəyişdirilməsi və s. Ancaq Ryanair-də çox gözəl baş verdi bu. Onlar 2 dənə təklif realisörlə bir pulun tam məqdarda sizə geri qaytması, 2 istədiyiniz vaxtda heç bir fərq ödəmədən biletin dəyişdirilməsi. Mən biletlərimin hamısının vaxtını dəyişdirirdim, hansı vaxtda, hansı müddətə bunu növbəti videolarımda açıqlayacam. Burada isə sadəcə ləğv olunmuş səyahətim haqqında danışacam. Deməli belə, Kiyevdən Varşavaya Ryanair vasitəsilə bilet aldım. Bu 2 nəfər üçün mənə başa gəldi.
100 27 azenə başlayıb. Deməli daha sonra Varşavadan Barselonaya 2 nəfər üçün 103 azen, Barselonadan Milana 2 nəfər üçün 106 azen, Milandan Tbilisiyə 2 nəfər üçün 160 azen pul xərclədi. Təbii ki, Tbilisidə 1-2 gün qalmaq istəyirdim. Azərbaycana avtobus vasitəsilə qayıdacağam. Bu isə 19 azenə 1 nəfər üçün başa gəldi. İlk əvvəl Şengen vizasına müraciət edən zaman mən vaxtın hesablamasında səhvə yol vermişdim. Bunu əvvəlki Şengen vizası almaq üçün olan videomda da qeyd eləmişdim. Onlar dedilər ki, İspaniyada qaldığım günlərin sayı Polşada qaldığım günlərin artıq olduğu üçün viza üçün müraciəti İspaniyaya etmək düzgündür. Mən isə bunun daha uzun proses olacağını və yenidən viza sənədlərinin toplanıb yenidən müraciət edəcəyim vaxtın uzunluğunu nəzərə alıb Kiyevdə qaldığım günlərin vaxtını qısaltdım. Deməli, səyahətimi bu cürə dəyişməli oldum. Bakıdan Kiyevə 9-da düşdüyüdən sonra günorta saat 12-də təzədən Kiyevdən Polşaya uçacaqdır. Yəni, bu şərtlər daxilində Polşa səfiri bizə viza verməyə razı oldu. Tutduğum evi Airbnb vasitəsilə ləğv etdim və Varşavada əlavə bir ev tutmağa məcbur oldum. Varşavada ayın 3-dən 5-inə qədər qalacağım və cəmi 98 azəyən pul xərclədim. Bu evin şəkillərini siz hal-hazırda videoda görə bilərsiniz. Daha sonra elə həmin şəhərdə 5-dən 7-sinə əvvəlcədən bron elədiyim evdə qalacaqdım. Bu evə isə cəmi cümlətənin 118 azəyən pul xərcləmişdim. Bu evi çox bəyənmişdim, çünki 2 mərtəbədən ibarət idi. Evin dizayn falan hər şey ürəyimcə idi. Ayın 7-si isə Barcelonaya uçuşum var idi. Barcelonada çox möhtəşəm bir fürsət qabağıma çıxmışdı Airbnb-də. Orada yaxda kirayə eləmək var idi və ayın 7-sindən 10-una qədər, aprel ayının 7-sindən 10-una qədər Barcelonada yaxda kirayəsində 218 azəyin pul xərcləmişdim. Ayın 10-u Barcelona qovan səyahətim bitəcəkdi və oradan Milana doğru səyahət edəcəkdim. Bergamoya doğru səyahət edəcəkdim. Bergamoda isə 10-undan 13-ünə qalmalı idi. Bergamoda olan Airbnb ev qiymətləri demək olar ki, həmin şəhərdə olan otel qiymətlərinə bərabər idi. Sadəcə otelin bir üstünlüyü var idi ki, onlar bizə səhər yeməyini pulsuz verdi və buna görə də Bergamoda evdə yox, oteldə qalmağı seçdik. Ayın 13-ü isə təbii ki, Bergamoda olan səyahətimiz bitirdi və biz Tbilisiyə doğru yola çıxırdı. Tbilisidən isə Bakıya 19 manatda avtobus vasitəsilə gələcək. Bu danışdığım sizə səyahətin hamısı məlum bir üçün görə ləğv olunması oldu. Beləliklə, bütün bu səyahəti xərclədiyim pullar, bilmiyorum ya bu hissədə olursa, yenə deyim, ya da bu hissədə adam başına bu qədər məbləğ eləyib. Bilmirəm, çoxdur, azdır, nə qədər üstündür, yenə deyirəm, qalmaq yeri, təyyarə, avtobus, nəqliyyat vasitələri falan bunların hamısında qənaət edə bilərsiniz. Ancaq mən öz istirahətimi bu şəkildə seçdim və belə mənə daha rahat olduğu üçün bu qədər pul xərcləməli oldum. Təbii ki, viruslə əlaqəli olaraq bütün bu sağlamadığım planlar hamısı alt-üst oldu və belə deyək, hamısı ləğv olundu. İndi sual yarana bilər ki, hamısı bəs nə oldu, pulum batdı falan yox. Heç bir pulum batmadı. Bütün bunların hamısını yenidən planlamalı oldum. Təbii ki, biraz insan əsəbləri körlandı bu barədə. Çünki bəzi pulu qaytarmaq istəməyən hava yolları və yaxud da pulu qaytarmaq istəməyən otel oldu. Yəni, Airbnb isə bu barədə heç bir problem çıxarmadı və eləliklə də Ryanair heç bir problem çıxarmadı. Problemi yalnız Butav Airways və Booking.com-da yaşadı. Booking.com-da mən onlara mail vasitəsində başa saldım hər şeyi. Belə deyək, çox maillər yazdı onlar, mən onlara və son nəticədə belə qərara gəldilər ki, pulu mənə qaytarsınlar. Çünki başa düşürəm, bu bütün dünya problemidir və mənim də problemimdir. Ryanair iki seçim təklif elədi. Ya biletin pulunu tam geri qaytarmaq, ya da istədiyin tarixə fərqi ödəmədən dəyişmək. Mən istədiyim tarixə dəyişməyi seçdim. Buta Airways isə haradasa 20 gün olar ki, mailimə cavab verməyib. Planlanmış uçuşun üstündən 5-6 gün keçməyinə baxmayaraq, hələ də mailim cavabsızdır. Yəqin ki, onlar da pulu geri qaytarmaq və yaxud da istədiyim tarixə bunu dəyişməyi seçsə. Belə dostlar, bu videonu bəyəndinizsə və daha çox səyahətimlə bağlı videolar görmək istəyirsinizsə, şərhlərdə bildirə bilərsiniz. Əgər video xoşunuza gəldisə, videonu bəyənməyi və kanalıma abunə olmağı unutmayın. Növbəti videolarda görüşənə qədər özünüzə yaxşı baxın.